Dişin çürüyürsə, qaralırsa, dişlərində karies varsa, sürətlə dişlərin saralırsa, tez-tez diş ətində qanama, ağzından pis qoxu gəlirsə, mənə diqqətlə qulaq as. Çünki sənə sadə üsulla bu problemlərə son qoyub dişlərini qar kimi ağappaq eləməyin yolunu göstərəcəm. Amma əvvəlcə ekrandakı ağrıya toxun, qırmızı rəng olsun və profilin üzərindəki pil işarəsinə toxunub mənə diqqətlə qulaq as. Yaxınlaşırsan aptekə, Ezodent qarqara əldə edirsən. Bu qarqara dişlərinə verə biləcəyin ən gözəl hədiyyədir. Çünki istifadə edildiyi zaman ağız boşluğunda olan nə qədər bakteriyalar var, hamısını məhv eləyir, ağız qoxusuna son qoyur, dişlərdə olan kariesdir, qaralmadır, çürümədir. Bu prosesi dayandırmağa kömək eləyərək dişlərinizin sağlamlığını təmin edir. Üstəlik, diş ətində olan qanama, ağız içində olan yaralar, stomatitlər, bunları tam şəkildə aradan qaldırır. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş eləyin, köməklik göstərib gətirsinlər. Bu tipli videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğanla hər zaman sağlam qalasınız.